أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Allahın sizi quruda yerə batırmayacağına yaxud üstünüzə daş kəsəkli tufan göndərməyəcəyinə əminsinizmi? Sonra sizi qoruyan da tapa bilməzsiniz. Yoxsa sizi bir daha dənizə qaytarıb üstünüzə qasırğa göndərməyəcəyinə və kafir olduğunuza görə dənizdə sizi batırmayacağına əminsiniz? Sonra buna görə bizdən intiqam alan bir nəfər belə tapa bilməzsiniz.